Xəstələr burada sosial məsafəni gözləyə bilmir və basılıqda nəfəs-nəfəsə dayanaraq pandemiya şəraitində xəstəlik mənbəyinə də çevrilmiş olur. Kanalımıza göndərilən videonu çəkən şəxs iddia edir ki, Astara rayon mərkəzi xəstəxanasında şəkərli diabet xəstələri pandemiya vaxtı insanların sıx toplaşaraq dərman ala bilmək üçün növbədə gözlədiklərini, hətta uzaq kəndlərdən belə bir neçə dəfə gəlməli olduğunu deyir. Şikayətçi xəstəxanada düzgün qayda qanunun tətbiq edilməli olduğunu, xəstələrin nizam-intizamla pandemiya şəraitinə uyğun şəkildə dərmanlarının rahat şəkildə verilməsini aidiyyatı qurumlardan xahiş edir. Gördüyünüz bu mənzərə Astara rayon mərkəzi xəstəxanasında şəkərli diabetli xəstələrin dərman almaqdan ötürü ayda bir dəfə, bəzi hallarda isə bir neçə dəfə çəkdikləri əziyyətin nəticəsidir. Belə ki, xəstələr basırığa düşür və bəzən həmin günü dərmanı əldə edə bilmir, növbəti dəfə dərman almaq üçün uzaq dağ kəndlərindən olsa belə gəlməyə məcburdurlar. Budur ki, bu məsələni kökündən həll etməyin ən sadə yolu dərmanları təyinatı üzrə kənd saha xəstəxanalarına və kənd tibb məntəqələrinə paylamaq olar və həmin ərazilərdə yaşayan vətəndaşlar da ayda bir dəfə onlar üçün nəzərdə tutulmuş dərmanı rahatlıqla əldə edə bilərlər. Lakin rayon mərkəzi xəstəxanasına və Səhiyyə Nazirliyinə dəfələrlə edilən müraciətlərə baxmayaraq həmin dərmanların verilməsindəki qayda qanun hələ də yaradılmamışdır. Və bu da göründüyü kimi xəstələr burada sosial məsafəni gözləyə bilmir və basılıqda nəfəs-nəfəsə dayanaraq pandemiya şəraitində xəstəlik mənbəyinə də çevrilmiş olur. Bizim bunu çəkməkdə və ictimailəşdirməkdə məqsədimiz rayon mərkəzi xəstəxanasının rəhbərliyinin, onlar da olmasa, Səhiyyə Nazirliyinin Astara Mərkəzi Xəstəxanasında baş verən bu eybəzirliyin aradan qaldırılmasında öz köməklərini göstərəcəyini ümid edirik və inanırıq ki, sonda bizim müraciətlərimiz öz nəticəsini verəcək və rayon əhalisi, xüsusilə də şəkərli diabetli xəstələr bu əziyyəti bir daha çəkməyəcəklər.